bananım, ay dədə, ay dədə, ay dədə. Ay atam getdi, günlü cizananım sevincim etdi. Ay atam getdi, ay atam getdi, günlü cizananım sevincim etdi. Yaman ağırmış, yaman ağırmış. Atası dünya, ona səcdə qılın, ona səcdə qılın, ona başlayın. Yaman ağırmış, atası dünya, yaman ağırmış. Ey, bedada bakın, ay can, ah ay can. Ay qız gəzmə, aralı. Yaralım gözlerine hey dalam Azerbaycan manalı gözlerine hey dalam Azerbaycan manalı.